بسم الله الرحمن الرحيم. اللهم صل على محمد وآل محمد وعجل فرجهم. Əziz mömin və müsəlman bacı qardaşlarımız, 2013-cü ilin ərbəyinində, yəni 2012 keçən ilin ərbəyinində Avropadan bir dəstə nümayəndə heyəti gəlirlər Kərbəlada İmam Hüseyn əleyhissalamın 40 mərasimin, ərbəyin mərasimini keçirtmək üçün gələn zəvvarların sayını hesablamağa. Təxminən dəqiq hesablamalar aparılandan sonra məlum olur ki, 20 milyona yaxın insan 2013-cü ilin ərbəyinində, imamın 40-ında iştirak ediblər. Yəni, ədəb zəvvarların sayı 2013-cü ildə 20 milyona çatır. Bu hadisədən sonra həmən Alman nümayəndə heyəti İmam Hüseyn əleyhissalamın hərəminin böyük işçilərini otururlar və onlara deyirlər ki, sizə 5-6 dənə mühüm sualımız var ki, bu sualların cavabını heç cür tapa bilmədi. Xahiş edirik ki, bizə bu barədə kömək edin. Birinci sual bundan ibarətdir. Həmin Alman nümayəndə heyəti soruşur, deyir ki, İraq cəmaatı öz kobud təbiəti ilə məşğurdular. Yəni, mehriban, o qədər mehriban təbiətlər yoxdur. Səhra təbiəti, Ərəb təbiəti bunu tələb edir ki, bir az insan kobud olur. Lakin biz bu neçən gün müddətində heç bir kobudluq görmədik. Səhərdən axşama qədər insanlar bir-birinlə təmasda olduğu halətdə hamısı mehriban, hamısı güləriz, hamısı bir-birinə tam insani əxlaqla, İslami əxlaqla, gözəl əxlaqi keyfiyyətlərlə qarşılaşırlar. Bunun sirri nədir? Yəni, təbiəti kobud olan insanlar belə bu cür mehribanlığına bir-birinə rəftar edirlər. İkinci sual bundan ibarətdir ki, belə bir ələ düşməz fürsətdə hər bir alverçinin, hər bir tacirin zehnindən keçən birinci məsələ budur ki, mən restoranlarımı, yeməkxanalarımı, hotellərimi hamısını hazırlayayım ki, burada yaxşı pul qazanmaq olar. Lakin biz bunun tam əksini gördük. Bütün tacirlər, ticarət əhli öz yeməkxanalarını, hotellərini bağlayır. Əvəzində hamı zamata hava yemək paylayır, içmək paylayır, yataq dəstləri verir, yatmaq üçün şərait qurur. Yəni, bütün şeyləri hamısını havayı eləyirlər. Heç bir şey müqabil almadan səhərdən axşama qədər gələnləri xidmətindədirlər və hamısı da havayı. Bunun sirri nədədir? Üçüncü, deyirlər ki, biz həm Kərbəla, həm də Nəcəf şəhərlərinin kanalizasiya sistemlərinə nəzər yetirdik, həm tualet, həm hamam xətlərinə nəzər saldıq, gördük ki, bu xətlər lazımı qədər, kifayət qədər müasirliklə təchiz və təmin olunmuyurdu. Hansı ki, məsələn fərzən deyək, bu 1 milyon, 2 milyon insan üçün nəzər tutulmuş xətlər 20 milyon insan tərəfindən istifadə olunur. Əslində, kanalizasiyalar daşıb küçələri biabırçı vəziyyətə qoymalıdır. Lakin bunu heç birisinin əsərini görmədi. Necə olur ki, 2 milyon, 3 milyon üçün nəzərə tutulmuş bu kanalizasiya sistemləri 20 milyon insanın istifadəsindən sonra dağılıb küçələrə yayılmır. Bunun sirri nədir? Dördüncü gördük ki, uşaqdan böyüyə, qocasından dalanına, insan təbəqəsinin hər bir yaş dövrünə uyğun insanlar hamısı bura gəlirlər. Baxmayaraq ki, İraqın əminəmanlığı heç də yaxşı deyil, yəni hər an partlayış, hər an ölüm, qətl hadisələri baş verə biləcək bir təqdirdə hamısı tam arxayınlıqla, heç bir şeydən qorxmadan, çəkinmədən, tam rahatlıqla bu ziyarət yerinə yetirlər. Sanki heç İraq həmən İraq deyil ki, hər anı döyüş, hər anı partlayışla dolu İraq deyil, tam rahatlıqla ziyarət edirlər. Bunun sirri nədədir? Beşinci isə bundan ibarətdir ki, beşinci sual, bu boyda, bu nəhənclikdə bir mərasiminin keçirilməsi hökmən insanları cəlb etmək üçün ya müqabilində bir pul verməlidir, ya da ən azından dəvət göndərməli ki, sizi dəvət edirəm. Heç bir pul olmadan, heç bir dəvət olmadan insanları İmam Hüseyn əleyhissalamın bu ziyarətinə gətirən amil səbəb nədir? Bu 5 sual ki, Alman nümayəndə heyəti narahat eləmişdi, onlar üçün cavabsız qalmışdı, cavab bundan ibarətdir. İndi bu cavabı hərəmin böyüyü veribdir ki, veribdir, bilmirəm, ancaq cavab bundan ibarətdir ki, cavabında belə deyir. Deyir ki, bütün suallarınızın cavabı 61-ci ildə, hicrətin 61-ci ilində xanım Zeynəb əleyhə səlamın Yezidin sarayında verdiyi cavabla biz bütün bu sualların cavabını verə bilərik. Xanım Zeynəb əleyhə səlam müfəssəl xütbə oxuyandan sonra Yezid lənətullah əleyhin qarşısında xanım belə bir cümlə buyurdu. Fəvallah la təmhu zikrəna. And olsun Allaha ki, siz bizim zikrimizi, bizim yadımızı, adımızı tarixdən silə bilməyəcəksiniz.
وَلَا تُمِيتُ وَحْيَنَا Bizim vəhyimizi, bizim vəhyimiz ki, ilahi bir vəhidir, onu söndürə bilməyəcəksiniz, aradan apara bilməyəcəksiniz, öldürə bilməyəcəksiniz. Yəni, sanki sabah bundan ibarətdir ki, bütün bunların dalında ilahi bir əl dayanır, qeybdən gələn bir yardım dayanır ki, doğrudan da, necə ki, yuxarıda yadından sizi qeyd edəyəm, iki nöqtəni zikr edəyim. Onlar demişdilər ki, dünyanın ən varlı tacirləri, ən böyük milyarderləri belə bu cür, qonaqlığına, 20 milyon insanın qonaqlığının öhdəsinə gələ bilməzlər və 1400 il bundan qabaq ölmüş bir şəxsin ziyarətinə bu qədər insanı cəlb eləmək qeyri-mümkündür. Doğrudan da heç kimin öhdəsinə gələ bilməz, nə milyarder, nə pullu, nə tacir. Bunun arxasında ilahi əl dayanır, Allahın qeybi yardımı dayanır ki, nə iraqlı, nə qeyri-iraqlı bunun arxasında dayana bilməzdir. Bəli, zahirdə əgər iraqlıların fədakarlığın, xidmətin görürüksə, amma arxasında Allahın vədəsi durur. Xanım Zeynəb əleyhissəlamın dediyi həmən vədə ki, Allahın vədəsi həyata keçəcək və heç kim İmam Hüseyn əleyhissəlamın nurun, onun işini söndürə bilməyəcək. Xahiş edirik, əgər imkanınız varsa, bunu paylaşasınız və insanlar bilsin ki, doğrudan da İmam Hüseynin arxasında Allah dayanır.